Onların da təbəssümə ehtiyacı var. Onların da duyğuları var. Onların da çətin anları ola bilər. Hər birimizin səhvi var. Onların da səhvi ola bilər. Onların sizin sevginizə ehtiyacı var. Çünki onlar ən yüksək dəyərlərə layiqdirlər. Müəllimin bütün dərdi şagirdləri, vətəni, millət olduğuna görə. O tək başına bir millətdir, o tək başına bir dövlətdir. Müəllim tək başına Azərbaycandır. Bir müəllim bərabərdir, bir dövlət. Bugün mən həyatımda bütün varlığımla, keçdiyim həyat yolu ilə məktəbə borcluyam, müəllimə borcluyam.